İsveç və Türkiyə arasında münasibətlər yenidən gərginləşib. Səbəb, Skandinaviya ölkəsində PKK tərəfdarlarının Türkiyə əleyhinə keçirdiyi etiraz aksiyaları və səsləndirilən şüarlardır. Rəsmi Ankara bu proseslərin İsveçin NATO-ya üzv olmasında ciddi əngəl olduğunu açıqlayıb. NATO-ya üzv olmaq üçün Türkiyədən veto qoyulan İsveç hökuməti terrorla mübarizədə effektiv adımlar atdıqlarını hər vəclə bəyan etməyə çalışır. Lakin görünən odur ki, rəsmi Stokholm bu mübarizədə ciddi əziyyət çəkir. Türkiyənin illərdir mübarizə apardığı terror qruplaşması PKK-nın İsveçdə fəallığını artırması bu ölkənin NATO-ya üzvlüyünü ciddi təhlükə qarşısında qoya bilər. Stokholmda bələdiyyə binası qarşısında toplaşan PKK-YPG tərəfdarları qrupun aksiyası və qruplaşma üzvlərinin son günlər etirazlarını artırması Türkiyədə böyük hiddət doğurub. Etirazlara Ankara'dan sert reaksiya gəlib. İsveçin Ankara'daki səfiri Xarici İşlər Nazirliyinə çağırılıb. İsveçin NATO-ya daxil olması prosesi Türkiyənin terrorçu kimi tanıdığı təşkilatlara dəstək verdiyi müddətcə irəli gedə bilməyəcək. Bunu Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğanın sözçüsü İbrahim Kalın Twitter'da yazıb. Biz yenə açıq deyirik, terror təşkilatlarının fəaliyyətinə son qoyulmayana qədər ölkənin NATO-ya qəbulu prosesini irəli aparmaq mümkün deyil. Türkiyə Böyük Millət Məclisinin sədri Mustafa Şentop da İsveçli həmkarı Andreas Norlen'in Ankara'ya səfərini ləğv edib. İsveç rəsmiləri də məsələyə münasibət bildiriblər. Ölkənin Xarici İşlər Naziri Tobias Billström Twitter'dəki paylaşımında təxribata reaksiya göstərərək bunu iyrənc adlandırıb. O, hökumətimiz siyasi seçimlərin açıq müzakirəsini dəstəkləyir. Lakin biz siyasi nümunələrə qarşı təhdid və nifrətdən çəkinirik. İsveçin baş naziri Ulf Kristersson ölkəsinin Türkiyənin NATO-ya üzvlüklə bağlı tələblərini artıq cavab verə bilməyəcəyi barədə bəyanatının yanlış anlaşıldığını deyib. Biz söz verdiyimiz şeyi edirik, xüsusən də terrorla mübarizə sahəsində deyə nazir bildirib. İsveç və Finlandiyanın may ayında NATO-ya üzvlük ərizəsini göndərməsi ilə Şimali Atlantika paktına ən sürətli qoşulma olacağı gözlənilir. NATO-nun baş katibi Jens Stoltenberg hər iki Skandinaviya ölkəsinin üzvlüyünün tezliklə baş verəcəyini proqnozlaşdırmışdı. Bununla belə son 10 ayda hər iki ölkənin üzvlük prosesi ilə bağlı qeyri-müəyyənlik davam edir. NATO-nun iyun ayında Madriddə keçirilən toplantısında namizəd ölkələrlə Ankara arasında keçirilən 3 tərəfli danışıqlardan sonra Türkiyə vetosunu geri götürüb. Lakin İsveç məhkəmə orqanlarının dekabrın 19-da jurnalist Bülent Keneş'in ekstradisiyasına icazə verməməsi danışıqların sürətini ləngidib. Qərardan sonra Xarici İşlər Naziri Mevlut Çavuşoğlu dekabrın 22-sində İsveçli həmkarı Tobias Billström'a istədiyimiz addımlar hələ atılmayıb, konkret addımlar görmək istəyirik deyə işarə edib. Türkiyə, İsveç və Finlandiyada PKK və Fətullah Gülen təşkilatı ilə əlaqəsi olduğunu bildirən bəzi şəxslərin ekstradisiyasına tələb edir. Yanvarın 1-də terrorla daha effektiv mübarizə aparmaq üçün yeni qanun qəbul edən İsveç hökuməti bəyan edib ki, onlar NATO-ya üzvlüyü üçün öz üzərinə düşən edir.